Sabahın şöyle olsun. Halk sevinir. Bütün Azerbaycan sevinci içindedir. Sehere kimi yatmayıp. Qələbə qeyd edir. Təbii ki, çoxlarınız 3 gündür məni sosial şəbəkələrdə görə bilməmişsiniz. Narahat olan yoldaşlar çox olub. Mənə çox saylı, yüzlərlə yox, bəlkə də minlərlə yazılarınız gəlib, zəngləriniz gəlib. Müxtəlif suallar qoyursunuz ki, nə olub, nə baş verib, haradasan? Bəziləriniz bunu bilmirdiniz. Bəziləriniz bilirdiniz. Bilənlər baş sağlığı vermişsiniz mənə. Bilməyənlər Şuşanın qələbəsi ilə məni təbrik eləmişsiniz. Mən sizlərin heç birinizə cavab vermək imkanlarım olmamışdı indiyə qədər. İndi isə hamınıza bildirirəm. Çox sağ olun. Mənə baş sağlığı verənlərin hamısına minnətdaram. Allah bütün həyatını tərk etmişlərinizə rəhmət eləsin. Qəbirlərin nurla dolsun. O cümlədən mənim 3 ay ərzində dünyalarını tərk eləyən hər iki qardaşlarıma, həm böyük qardaşıma bildiyiniz kimi o avqust ayında rəhmətə getmişdi, həm kiçik qardaşıma, hansı ki, dünən mən onu sıraya gün torpağa tapşırdım. Çoxlarınız mənə səmimi olaraq təbrik edirdiniz ki, düz axsaqqal, bir şey qalmayıb, nə qalıb, bir günə, iki günə baş qərbətdəsən, öz kəndindəsən, azad olunur, işğaldan azad edir. Mənə döyüşün ən qaynar yerindən, ən qaynar nöqtəsindən zəng eləyib bu ay yarım ərzində uğurlu xəbərlər verənlər oldu. Mən onların adlarını çəkmədim. Zamanı gələr çəkərəm, çünki bir növ onlara qoyulmuş qadağanı pozurdular. Amma yenə də mənə zəng edirdilər ki, bax, məhz filan cığırla gedirik, məhz filan ərazi ilə gedirik və kişi kimi getdilər, sağ olsunlar. Bütün döyüşçülərimizin bugünə sağ qalan bütün Azərbaycan əskər, zabit və generalını sağ olsun. Mən onlara minnətdaram, mən onlara borçluyam. Ömrü boyu da o borcu onlara ödəyə bilməyəcəm. Çünki onların etdiyini müqabilində yalnız onlara sağ oldan başqa əlimdən bir şey gəlməyəcək ki, onlara mən verim və yaxud da nəsə edə bilim. Görürsünüz, Bakı və Bakının ətrafı, mən bu gecə gəlmişəm Bakıya, rayondaydım, dediyim kimi dəfnindəydim. Bəlkə də səbrimi basıb efirə çıxmamalıydım. Axı, mənim bu dəqiqə efirə çıxası vaxtım deyildi. Amma bütün Bakı və onun ətraf, hətta ən uzqar kəndlərindəki bu mən çəkinən kişi olmamışam. Sözümü yenə deyəcəm. Bu idarə edilən xaosu gördüm və hüsələmi basa bilməyib efirə çıxdım. Kəbləmüsü, ay kəbləmüsü, ömrü boyu sən mən deyəni başa düşmədin kəbləmüsü. Sən elə bu günün, bax, bu anın özündə də kəbləmüsü sən. Bəli, məhz kəbləmüsü sən. Çox şəhməyəcək.
Bu çok çekmeyeceği müddətdə yenə çoxlarınız kəbləmişi xələfləri. Məni nə bilim qarqış eləyəcək, nifrin eləyəcək, hiddətlənəcək mənə. Nə istəyir bu kişi? Yenə nə istəyir? Mənim nə istədiyimi bədbaxt kəbləmişsin. Sən ömrü boyu başa düşmədin. Heç bu gün də başa düşmədin. Oyna kəbləmişsin. Oyna. Oyna. Sən nə yaman oynayanmışsan kəbləmişsin. Sən nə yaman oynayanmışsan. Kəbləmişsin. Mən dəqiq deyə bilmirəm, sən Kəlbəcərdə nə vaxt olasın. Mən dəqiq deyə bilmirəm, sən Laçında nə vaxt ola biləsin. Mən dəqiq deyə bilmirəm, 30 ildə 30 metr bir Qaçın çayını, quru çaylağı o tərəfə piyada deyə bilmədim. Öz kəndində, yurdumda ola bilmədim. Heç yenə də deyə bilməyəcəm, kəbləmişsin. Noyabrın 20-sində bu qəbizə görə. Qəbizi, qəbiz, kəbləmişsin. Kəbləmişsin, o qəbizdir, qəbiz. Adicə bir raspiska. Kəbləmişsin, o raspiska səni mən deyən kimi xoşbaxt eləyə bilməyəcək, kəbləmişsin. Kəbləmişsin, mən çox dəyərdim. Çox qəzəflənərdim. Bütün nifrətimi tökərdim o ekrana, kəbləmişsin. Amma bildiyin kimi, gördüyün kimi, mən də insanam. Mən də insanam. Yaz için deyəm. Bugün mənim kiçik qardaşımın vəfatının 3-cü günüdür. Kəbləmişsin. Mən bugün orada ola bilməyəcəm. Bugün orada olsaydım mən, bəlkə də özümü saxlaya bilməyib, özüm-özümü məhv edirdim. Kəbləmişsin, sən oynamağındasan, oyna kəbləmişsin, oyna. Əsirlər boyu sən ədəhurre edib oynamısan, bugün də ədəhurreyə oynayırsan. Yenə deyirəm, mənim dediklərimi məhz qanana qədər sən oynayasın. Amma qananda, başa düşəndə, peşman olasın ki, niyə tələsi o kişiyə, niyə acı sözlər işlətdik? Niyə o kişini acıladıq? Zamanında qanasın, məhz qanasın, anlasaydın, heç belə qəbzə də hürəyəlib oynamazın. Ermənistan dağılır, ermənilər Ermənistanı dağıdır. Kəbləmişsin, kəbləmişsin. Dağılan Ermənistan deyir. Ermənistan dağılmayacaq. Heç Qarabağın, axı mən demişdim, dağlıq Qarabağ yoxdur. Bir Qarabağ var, o da Azərbaycandır. 45 gündür mən belə dedim, kəbləmişsin. Sənin o qəbzin mənim səhv dediyimi təsdiqidir. Başqa bir şey deyir, kəbləmişsin. Bəli, məhz qəbizdir və o qəbizdə mənim Dağlıq Qarabağ yoxdur. Bir dənə Qarabağ var. O da Azərbaycandır. Sözünün üstündən bir xət çəkdi. Sildi harasınasa, tullara harasa. Eşidirsiniz. Bakının ən uzqar kəndidir. Düdüt ha düdüt, baba pa baba. Düzdür, başa düşürəm. Ön xətdə döyüşən İnsanların qardaşı, anası, bacısı, valideynləri, dostları, o cümlədən mən özüm dayanırdım ki, ilahi sağdır bizimkilər, sağ olmayanlarımız da var, şəhid olanlarımız da var, təbii ki, müharibədir. Amma öküzü kəbləmişi. Kəbləmişsin, səni əkənin beyni sınsın, səni doğanın qarnı cırılsın. Öküzü ömrü boyu öldürdün, soydun, quyruğunda saxladın bıçağını, kəbləmişsin. Sən bu dünyaya gəlişi tarixindən bu xislətlə gəlmişsən, kəbləmişsin. Vay o gündən ki,
Ayın 20'sinde, hele 15'ini demirəm, 15'inde sen Kəlbəcərdə olmayasın. Boşalbacıyıq, hele gelecek. Dekabrın birine ne kalıp? Dekabrın birine ne kalıp? Hiçbir şey. 20 gün buradan, 30 gün de oradan, 52 gün. 52 günden sonra Kəlbəmizi. Sen Laçının merkezine gol götürüp oynamazsan, görüm oynayabilirsin mi? Kəlbəmizi. Noyabrın 15'inde Qəbzə'ye göre sen Kəlbəcərdə oynamalısın, görüm oynayabilirsin mi? Mən noyabrın 20'sinde Kəlbəmizi Qəbzə'də gol götürüp oynamalıydım. Görüm oynayabileceğim mi? Federal Təhqiqat Bürosunun sərhəd dəstəsi, o 2000'e yaxın sülməramlı uruz görün məni qəlbəndə qoyacaq mı? Kəlbəmizi çox şey deyərdim. Çox söz deyərdim. Amma qoy səbr eləyim. Noyabrın 15'inde deyim. Sən məni çağırsan ki Kəlbəmizi. Məni çağırsan ki bugün noyabrın 15'idir. Mən Kəlbəmizi Kəlbəcərin mərkəzində zurnaqaballa, dəftumbulla Kəlbəcərin mərkəzindeyim. Canın sısın gəl bura. Mən onda gələcəm. Yaz içində olmağıma baxmayaraq qol götürüb oynayacağım. Onsuz da mənim taleyimə yazılıb. Bir gözüm ağlayanda bir gözümün gülməyi. Mən bəxtimə yazılıb. Onsuz da bu Şuşa qələbəsi xəbərini mən bəlkə də həmin o son statusumu yazanda ondan 5 dəqiqə qabaq deyəcəkdim. Kəlbəmizi, mən o Facebook'da gördüyüm sonuncu statusumu yazmamışdan 5 dəqiqə əvvəl, o statusdan 5 dəqiqə əvvəl mən məşhur bir həmişə əsəbləşdiyim ekranla dostumla, telefonla danışırdım. Öz eşidir məni. Qəflətən mən o telefon danışığımı dayandırdım ondan. Başımla elədim bir növ. Ona görə ki, mən o vay xəbəri aldım. Əgər mənim qardaşımın, Allah ölənlərinizə rəhmət eləsin, o cümlədən mənim qardaşlarıma da, o xəbəri almasaydım Kəlbəmizi, mən o Şuşa qələbəsini bir gün əvvəldən bilirdim. Mənə düz o Şuşada olan dostlarım zəng eləmişdi. Amma mən gözləyirdim ki, qoy devlət o xəbəri yazsın, sonra mən yiyəm. Amma mən o vaxt sevinərdim ki, dayanım Zabuqda, dayanım Zod aşırımında Kəlbəcərdə, sevinim, qol götürüm, oynayım, həmin Zod aşırımından, həmin Zabuqdan daha həmişə dediyim kimi, üzübəri yenim, gəlim Qərbəndə. Kəlbəmizi, mənə məşəl yazmışdım ki, mənə Qərbəndə girməyə 30 metr məsafədir, 30 metr lazımdır. Amma mən o 30 metrdən keçib Qərbəndə girmək istəmirəm Kəlbəmizi. Mən istəyirəm ki, Kəlbəmizi, eşidirsən, mən səni doğan ananın, məni doğan ananın dilində deyirəm ki, sən qanasan Kəlbəmizi. Mən o 30 metrlikdə yerləşən doğma, viran qoyulmuş kəndimə Laçından, Zabıq körpüsündən, Kəlbəcərdən, Zod aşırımından yenib ora aşağı Qərbəndə gəlmək istəyirdim Kəlbəmizi. Kəlbəmizi, o Qəbzdə göstərilən tarixlərdə nə sən Laçında oynaya biləsən qol götürüb, nə sən Kəlbəcərdə oynaya biləsən, nə də mən Qərbəndə. Yenə də elə bax, gözümüzlə baxa-baxa hələ gözləyəcəyik. Orada dikib qurmağımız gec olacaq Kəlbəmizi, o bizə qismət olmayacaq. Ona bax, zaman, nələr, nələr lazım olacaq Kəlbəmizi.
Bir sözünü, mən onsuz da mənə olan olum. Çox danışıb sizi yormaq istəmirəm. Təkrar edirəm, kimliyindən asılı olmayaraq, vəzifəsindən, milliyyətindən, siyasi mənsubiyyətindən, ictimai mənsubiyyətindən asılı olmayaraq səbr eləsin. Mənə qarşı mənfi mənada heç bir kəlmə işlətməsin. Səbr eləsin. Nə qalıb ki? Aynı 20-sində mən qərbətdə olmalıyam. O biri kəbləmisi də Kəlbəcərdə, digər kəbləmisi də Laçında. Nə qalıb ki? Cəmisi qalıb, ümumisi nə? Növbəti 45 gün. Bu növbəti 45 günü səbr eləyək. Mənə tənə eləməyin. Bu kişi nə istəyir, anlaya bilmirik deməyin. Kimliyinizdən asılı olmaraq deməyin. Varınızdan, pulunuzdan, siyasi mənsubiyyətinizdən, milli mənsubiyyətindən asılı olaraq deməyin. Hövsəl eləyin. Qoyun o müddət başa çatsın. Ondan sonra deyim, əgər mən dediyim olmasa deyim. Salamat qal kəbləmizi. Salamat qal. Get, oyna. Ədəhurrey elə məni söv. Onsuz da ədəhurreylər həməşə məni sövdə. Ədəhurrey mənim üçün fərqi yoxdur. İstəyir o cərqədə olsun. İstəyir bu cərqədə olsun. Ədəhurreylər ömrü boyu kəbləmişsin. 500 ildir ki. Bax belə, ədəhurrey oynayaq. Hurrey deyib, papağa fırladıq göyə. Papaq qayıtmayıb geri. Ömrü boyu belə olmuşsa kəbləmişsin. Hövsəl elə dediyim ki, məni sövmə. Nə qalıb? Nə qalıb? Ay yarım qalıb. Ol, Kəlbəcərdə məni sağır ora. Ol, Laçının Zabıq köprüsündə məni sağır ola. Ola bilməyəsən, ax Kəlbəcərdə. Ola bilməyəsən. Heç sən orada ola bilməyəsənsə də, mən bu 30 metrlik gözümlə baxıb gördüyüm o viranəliyimdə ola bilməyəcəm. Bu o demək Kəlbəcərdə. Əzəldən o söylediğimiz, o nə etdiyimiz Paşinyan, bax, geri qayıdın. Təxminən 4-5 ay bundan əvvələ bütün sosial şəbəkələri tökün və yaxud da mətbuatın sayəsini yoxlayın. 5 plus 2 rayon söhbəti var idi, ha? Həmən ona deyirdi ki, yox, Ağdamı bu firzonası saxlayaq. Kəbləmüsü, fələk, hamını oynadıb, hamını hava çalıb oynadıb fələk. Kimliyindən asıl olmayaraq, fələyin çaldırdığı havaya qol götürüb oynayıb. Kəbləmüsü, mənim də taleyim belə yazılır. Mən hər çalınan havaya yox. Sümüme düşen abiye oynamışam. Sen oyna, ben derdimi çekim Kəbləmüsü. Kimin gayretini çatarsa da. İndiyene kadar etmiş olduğum benim paylaşımlarımı 10 kat artık payla. Paylaşım eyle. Qoy bu da bir tarixdir dedim kalsın. Ben öz derdimi çekim. Sen paylaşım eyle. Səbr elə nə qalıb. Salamat qalın. Amma bir halda ki, hamımız qələbə deyib oynamırıq, mən də sizin o qələbənizi təbrik eləməyə məcburam. Məcburam, ölkədə təkəm mən ölkəyə qarşı, ya dünyaya qarşı təhniyə bilərəm ki, Kəbləmüsü, məcburam mən də deyib. Məcburam deyib, qələbə mübarək Kəbləmüsü. Mən dediklərim bir-bir yerini almasa, mən ömrü boyu danışan kişi olmamışam. Ömrü boyu. Hövsəl elə, məni söymə. Məndən əgər söymək istəyirsənsə, bax o söymək nə vəzinə, bunu paylaşım et, qoy, dinləyənlər çox alsın, qoy, səhv dedimsə, çox insanlar məni söysün, sağ olun. Yerdə qalan politologlarınızla yığışın, həmişəki kimi, hansı ekrandan, hansı qəzetdən, güzetdən, hansı nöqtə, nə saytından
Ne yazırlar? Yazsınlar. Çok kalmaydı. Var kurtar. Salamat kalın Kabramisi. Türk abilerim. Türk kardeşlerim. Siz de salamat kalın.